Hər vaxtınız xeyir, Real intervyudasız. 2020-ci il noyabrın 6-sından iyulun 6-sına qədər Azərbaycan Prezidenti İlham Əliyev dövlət dəstəyi ilə bağlı çoxsaylı sərəncamlar imzalayıb. Ötən gün isə erməni təcavüzü nəticəsində mülki əhaliyə və dövlətə məxsus nəqliyyat vasitələrinə, sahibkarlıq subyektlərinə dəymiş ziyanın aradan qaldırılması üçün 5,4 milyon maddi yardım ödənilməsi üçün isə 5,2 milyon manat ayrılıb. Beləliklə, dövlətin ayırdığı maliyyə yardımlarından danışacağıq, həmçinin Qarabağa qayıdış strategiyasını müzakirə edəcəyik. Studiyamızın qonağı millət vəkili Elşad Mirbəşiroğludur. Xoş gördük, Elşad müəllim. Elşad müəllim, az öncə qeyd etdiyim kimi, ümumiyyətlə, bərpa ilə bağlı prezident bir çox sərəncamlar imzalayıbdır. Hazırda, belə deyək də, vətən müharibəsi dövründə ziyan dəymiş ərazilərə qayıdış bərpa olunur, artıq evlər tikilibdir. Bu kontekstdən yanaşsaq, qayıdış strategiyasını necə icra olunur? Gəlin, bundan danışıq əvvəlcə. Buyurun. Bəli. Sinar xanım, hər şeydən öncə qeyd etmək istəyirəm ki, müharibə aparmış dövlətlər uzun müddət iqtisadi sistemlərinin bərpası ilə məşğul olurlar. Amma Azərbaycanın timsalında biz tamam başqa mənzərə müşahidə edirik. Məşhur Herodot demişdi ki, müharibə qələbəni sevir, amma davamlılığı sevmir. Ona görə ki, davamlı müharibə aparmaq üçün təbii ki, kifayət qədər ciddi iqtisadi resurslar tələb olunur. Amma Azərbaycan, bir daha qeyd etmək istəyirəm ki, öz timsalında nümayiş etdirdi ki, sözün həqiqi mənasında olduqca dayanıqlı iqtisadi sistemə malikdir və müasir mərhələnin müharibəsini aparmaqla yanaşı, eyni zamanda iqtisadiyyatının dayanıqlığını, inkişafını da qoruyub saxlaya bildi. Və sizin də qeyd etdiyiniz kimi, müharibədən sonraki mərhələdə Ermənistan tərəfinin təcavüzkar siyasətinin nəticələrinin aradan qaldırılması istiqamətində Azərbaycan dövlətinin atmış olduğu addımlar növbəti dəfə nümayiş etdirdi ki, həqiqətən də bizim kifayət qədər iqtisadi resurslarımız mövcuddur. Məsələnin başqa tərəfinə də diqqət çəkmək istərdim. Azərbaycan təbii ki, bu addımları atmaqla yanaşı, həm də nümayiş etdirir ki, sosial dövlət xarakterini daha da möhkəmləndirir. Və məlumat üçün vurğulamaq istəyirəm ki, hazırda dünyanın əksər ölkələri sosial dövlət ideyasından imtina etməkdədirlər. Ona görə ki, sosial dövlət ideyasının reallaşdırılması üçün də dövlətin kifayət qədər ciddi iqtisadi resurslara malik olması tələb olunur. Təbii ki, Ermənistanın Azərbaycana vurmuş olduğu zərərin aradan qaldırılması görülməsi zəruri olan işlərdir. Amma eyni zamanda bu işlərin sosial tərəfini də biz heç vaxt unutmamalıyıq. Bu baxımdan mən hesab edirəm ki, Azərbaycan Prezidentinin də vurğuladığı kimi təkcə işğaldan azad olunmuş ərazilərimizdə deyil, dinç əhalinin yaşadığı ərazilərdə də Ermənistanın təcavüzü nəticəsində vurulmuş zərərlərin aradan qaldırılması məsələsi birincisi dövlətin, ayrıca olaraq cənab Prezidentin diqqət mərkəzindədir. İkincisi, bu zərərin aradan qaldırılması üçün Azərbaycanın yetərincə resursları mövcuddur. Bir daha xatırlatmaq istəyirəm ki, əksər hallarda müasir, hətta kifayət qədər inkişaf etmiş dövlətlərdə belə, hər hansı xırda münaqişədən sonra dövlət uzun müddət iqtisadi resurslarının bərpası ilə məşğul olur. Azərbaycanda biz bunu müşahidə etmədik. Çünki Azərbaycanın iqtisadi resursları kifayət qədər idi ki, müharibə nəticəsində həm dəymiş zərər ödənilsin, bildiyimiz kimi əlavə olaraq davamlı insanlara yardım, dövlətin dəstəyi də həyata keçirildi. Bu baxımdan təbii ki, həm Azərbaycanın sosial dövlət xarakteri, həm Azərbaycanın malik olduğu iqtisadi resurslar, iqtisadi inkişafımızın yüksək səviyyəsini göstərmək ilə yanaşı, bu istiqamətdə strateji baxışa söykənən dövlət siyasətinin həyata keçirildiyini də aydın nümayiş etdirir. Biz hər zaman müşahidə etmişik ki, Azərbaycan Prezidenti çox ciddi strateji təşəbbüslərlə çıxış edib və təbii ki, bu strateji təşəbbüslərin mərkəzində Azərbaycan vətəndaşı dayanıb. Bütün istiqamətlərdə dövlətin həyata keçirdiyi fəaliyyət Azərbaycan vətəndaşının rifahına xidmət edib. Amma bir çox hallarda bəzən uzun müddətli nəticəyə hesablanmış layihələr
ilkin mərhələdə onun son nəticəsini, məqsədini görməyə imkan vermir. Bütün hallarda isə yaxından baxış keçirdikdə, dərindən təhlil etdikdə biz görürük ki, uzaq məsafədə hədəfə yönəlik layihələr daha ciddi məqsədlərə xidmət edir, insanların sosial-iqtisadi rifahının yaxşılaşdırılması istiqamətində daha dolğun nəticələrə gətirib çıxarır. Bu baxımdan təbii ki, bizim sualımıza uyğun olaraq bir daha qeyd etmək istəyirəm ki, Ermənistanın uzun illər ərzində Azərbaycana vurmuş olduğu zərərin aradan qaldırılması ilk baxışdan olduqca problemli görünə bilər. Amma biz bilirik ki, Azərbaycan Prezidenti məsələyə olduqca nikbin yanaşır və qeyd edib ki, biz Qarabağı uğur tarixinə çevirəcəyik. Yəni, Qarabağı dünyanın ən inkişaf etmiş regionuna çevirməklə nümayiş etdirəcəyik ki, Azərbaycan istənilən çətinliyin ötəsindən uğurla gələ bilər. Və bu baxımı yekun olaraq vurğulamaq istəyirəm ki, Ermənistanın dinç əhaliyə və mülki infrastruktura vurmuş olduğu zərərin dövlət tərəfindən qısa zaman kəsiyində aradan qaldırılması və bu məqsədlə davamlı olaraq maliyyənin ayrılması, birincisi, dövlətin diqqətinin göstəricisidir. İkincisi, Azərbaycanın iqtisadi resurslarının dayanıqlığının sübutudur. Ümumiyyətlə, bir məsələni də istəyərəm, daha müzakirə edək. Elşad müəllim, siz bilirsiniz ki, bu Qarabağın bərpa prosesində biz, deməli, insanların ora köçürülməsi üçün bir sıra infrastruktur layihələr həyata keçirilir. Həmçinin də elə sizin qurum bu insanlar arasında, vətəndaşlar arasında sorğu keçirmişdi. Ümumiyyətlə, bundan bağlı vəziyyət necədir? Xatırlatmaq istəyirəm ki, ötən ilin 29 oktyabr tarixində Azərbaycan Prezidenti Cənab İlham Əliyev tərəfindən Azərbaycanın işğaldan azad olunmuş ərazilərində müvəqqəti xüsusi idarə etmənin təşkili haqqında sərəncam imzalayıb. Bu sərəncamın imzalanması hələ o dövrdə aydın göstərirdi ki, ölkə prezidentinin işğaldan azad etdiyimiz ərazilərlə bağlı ayrı xüsusi baxışı mövcuddur. Mən hesab edirəm ki, böyük qayıdışın başlanğıcı məhz o sərəncamdan ibarət idi. Və təbii ki, onun ardınca silsilə şəklində atılan addımlar da nümayiş etdirdi ki, biz qısa zaman kəsiyində işğaldan azad etdiyimiz ərazilərdə böyük bərpa quruculuq işlərini həyata keçirəcəyik. Təbii ki, Azərbaycan strateji təşəbbüsü əl alıbdır. Biz münaqişənin dinç vasitələrlə tənzimlənməsi istiqamətində üzərimizə düşən bütün addımları atdıq və bununla da təbii ki, beynəlxalq pozitiv imicimizi formalaşdırdıq və davamlı olaraq gücləndirdik. Cənab Prezident tərəfindən irəli sürülmüş hücum diplomatiyasının ən vacib elementlərindən biri də gələcək qələbəmizin siyasi elementlərini formalaşdırmaq təşkil edirdi. Bu istiqamətdə biz çox böyük uğurlara imza atdıq və təbii ki, hərbi qələbəmizin siyasi elementlərinə söykənərək strategiyanın növbəti istiqamətlərini həyata keçirməyə başladıq. Ümumiyyətlə, bu mənim öz yanaşmamdır. Azərbaycan Prezidenti bütün ərazimiz boyu suverenliyimizin təmin olunması üçün çox unikal strategiya həyata keçirməkdədir. Birincisi, deməli, yeni siyasi reallıqlar yaratdıq. Bu strategiyanın siyasi istiqaməti idi. Bu yeni siyasi reallıqlara söykənərək hərbi qələbəmizi təmin etdik. Yəni, müvafiq olaraq strategiyamızın hərbi istiqaməti idi. Bugün isə strategiyanın üçüncü mərhələsi iqtisadi istiqamətə həyata keçirilməkdədir. Yəni, işğaldan azad olunmuş ərazilərdə bərpa quruculuq işlərinin həyata keçirilməsi, orada iqtisadi layihələrin gerçəkləşdirilməsi təbii ki, böyük qayıdış üçün bütün ilkin şərtləri təmin edəcək. Və Azərbaycan regionun lokomotiv ölkəsi olmaqla, əlavə olaraq işğaldan azad etdiyimiz ərazilərin böyük iqtisadi potensialının da milli iqtisadi inkişaf dövriyyəsinə cəlb olunması həm bütövlükdə Azərbaycan milli iqtisadi sisteminin dayanıqlığına əlavə güc qatacaqdır. Təbii ki, bu da o deməkdir ki, Azərbaycanın regionun iqtisadi lokomotivlik rolunu daha da artırmış olacaqdır. Əlavə olaraq, təbii ki, biz dünyaya növbəti dəfə siyasi mesaj vermiş olacağıq. 30 il müddətində Ermənistan ərazilərə hansı münasibət sərgiləyib, Azərbaycan öz torpaqlarını işğaldan azad etdikdən sonra
qısa zaman kəsiyində orada hansı yeni mənzərəni formalaşdırıbdır. Bu baxımdan mən hesab edirəm ki, Azərbaycanın az öncə vurğuladığım sistemli, unikal strateji baxışları və qeyd etdiyim strategiyalar üzrə intensiv addımları qısa zaman kəsiyində soydaşlarımızın öz yurt yuvasına qayıtmasına imkan yaradacaqdır. Ölkə prezidentinin unikal yanaşmasından biri də ondan ibarətdir ki, biz gələcək potensial təhdidlərin də qarşısını bəri başdan almış oluruq. Yəni, Azərbaycanın yanaşması onu təmin edəcəkdir ki, işğaldan azad olunmuş ərazilərdə beynəlxalq təhlükəsizlik təminatı olsun. Bu da məntiqlidir. Bildiyimiz kimi, Azərbaycanın istəyi və açıq sərgilədiyi mövqe ondan ibarətdir, həmçinin ondan ibarətdir ki, işğaldan azad olunmuş ərazilərin bərpa və quruculuq işlərində Azərbaycana dost olan ölkələri təmsil edən şirkətlər yaxından iştirak etsin. İşğaldan azad olmuş ərazilərə sərmayə yönəldən dövlət mütləq şəkildə orada təhlükəsizliyin yüksək səviyyədə təmin olmasında maraqlı olacaq. Düz deyilmi? Əlbəttə. Bu da təbii ki, beynəlxalq təhlükəsizlik təminatı deməkdir. Ayrıca olaraq bildiyimiz kimi, ötən ilin 10 noyabr tarixində imzalanmış birgə bəyanatın 9-cu bəndinə uyğun olaraq Zəngəzur dəhlizi yaradılacaqdır. Zəngəzur dəhlizi də tarixi İpək yolunun çox mühüm segmentinə çevriləcəkdir. Bu da Azərbaycanın yanaşmasıdır. Azərbaycanın növbəti dəfə proseslərin nəbzini öz barmaqları altında saxladığının göstəricisidir. Ermənistanın dənizdən dənizə utopik Ermənistan dövləti ideyası var idi. Və artıq özlərinin də, yəni reallığı azdan çoxdan dərk edən ermənilərin də etiraf etdiyi kimi, bu xəstə, utopik ideyə ermənilərin məhvinə gətirib çıxarır. Bugün Azərbaycan prezidenti dünya ölkələrinin, demək olar ki, hamısının marağına cavab verəcək dənizdən dənizə ideyasını reallaşdırmaqdadır. Bu da elə iqtisadi əməkdaşlıq platformasının yaradılmasıdır. Xəzər dənizi, Aralıq dənizi, Qara dəniz arasında böyük bir məkanda uğurlu əməkdaşlıq platformasının təşəbbüskarı rolunda məhz Azərbaycan prezidenti çıxış edir. Əsl dənizdən dənizə ideyası budur. Və bu ideya təkcə qeyd etdiyim coğrafiya üçün deyil, bütün dünya üçün çox mühüm strateji əhəmiyyət kəsb edir. Bu, həmçinin də müasir dünyamızda olduqca ziddiyyətli, barışmaz maraqların mövcud olduğu dünyada təhlükəsizlik problemlərinin həlli deməkdir. Nəzərə almaq lazımdır ki, hərbi sənayenin hazırki inkişaf səviyyəsi baş verəcək istənilən kiçik münaqişənin belə təhlükəlilik dərəcəsi haqqında aydın təsəvvürlər yaradır. Bu baxımdan mən hesab edirəm ki, Azərbaycan dövlətinin, ayrıca olaraq Azərbaycan prezidentinin bugün işğaldan azad olunmuş ərazilərimizin effektiv məskunlaşdırılması istiqamətində atmış olduğu addımlar multivektoral olmaqla olduqca vacib strateji hədəflərə xidmət edir və bunu da dünya ölkələri görür. Təsadüfü deyil ki, bu günləri Azərbaycanla əməkdaşlıq etmək istəyən ölkələrin arealı davamlı olaraq genişlənməkdədir. Birincisi, Azərbaycanın potensialı görülür. İkincisi, bütün dünya ölkələri artıq dərk edir və qəbul edir ki, ölkəmiz təkcə Cənubi Qafqaz regional təhlükəsizlik sisteminin yaradılması istiqamətində deyil, bütövlükdə qlobal təhlükəsizliyin təmin olunması istiqamətində ciddi töhfələr verir. Və nəzərə almaq lazımdır ki, Azərbaycanın təşəbbüskarı olduğu yeni əməkdaşlıq platforması bütün Türk-İslam dünyasında keyfiyyətli inteqrasiyanı təmin edəcək. Və bu da ümumilikdə Azərbaycanın müsəlman dünyasında, İslam dünyasında aparıcı rolunu bir daha təsdiq etmiş olacaq. Bu baxımdan qeyd etmək istəyirəm ki, Azərbaycan prezidentinin qayıdış strategiyası bir çox vacib strateji məqamlara xidmət edir. Bu da təbii ki, dövlətimizin indi və gələcək beynəlxalq münasibətlər sistemində rolunu və əhəmiyyətini daha da artırır. Eşad müəllim, ümumiyyətlə, bayaq layihələrdən söz saldınız. Layihələrdən söz düşmüşkən, bilirik ki, bu vətən müharibəsində ətraf ərazilərimizə də bizim xeyli ziyan dəymişdi. Hal-hazırda həmin ərazilərdə
yeniden qurma işlərinin bir hissəsi belə deyək ki, artıq yekunlaşıb da. Ümumiyyətlə, həmin o insanların hansı ki bu terrordan əziyyət çəkdilər, söhbət Gəncədən, Tərtərdən və digər ərazilərdən gedir. Həmin insanlar artıq demək olar ki, bir hissəsi evlərinə qayıdıblar, dəymiş zərər ödənilib. Bununla bağlı fikirlərinizi almaq istəyərdik. Həmçinin əlavə olaraq qeyd etmək istəyirəm ki, bəzi vətəndaşlarımız da tam yeni mənzillərlə təmin edilibdir. Yəni bu da az öncə səsləndirdiyim Azərbaycan dövlətinin sosial xarakterinin aydın göstəricisidir. Azərbaycan dövləti cəsarətlə özünün sosial xarakterini gücləndirməkdədir. Və bu da onun göstəricisidir ki, bəli, bizim iqtisadi resurslarımız imkan verir ki, biz özümüzü əsl sosial dövlət kimi aparaq. Təbii ki, Ermənistanın terrorundan əziyyət çəkən vətəndaşlarımızın mənzil şəraitinin yaxşılaşdırılması istiqamətində, ayrıca olaraq onların psixoloji sarsıntılarının aradan qaldırılması istiqamətində kompleks addımlar atılıbdır. Və bu günləri biz diqqət yetirsək, görərik ki, Azərbaycanın hər bir vətəndaşını sevindirən başlıca məqam onlara dəymiş ziyanın aradan qaldırılması deyil, torpaqlarımızın işğaldan azad olunması məsələsidir. Təbii ki, dövlətimizin sosial-iqtisadi xarakterli addımları bundan sonra da davamlı olacaqdır və vətəndaşlarda siz az öncə rəy sorğularından danışdınız və Sosial Tədqiqatlar Mərkəzi tərəfindən həyata keçirilən çoxsaylı rəy sorğularının nəticəsi də aydın göstərir ki, Azərbaycan vətəndaşı dövlətinə, prezidentinə inanır və hətta konkret bizim mərkəz tərəfindən belə bir sualla bağlı münasibət də öyrənmişdir ki, hər hansı bir çətinlik yaranan zaman dövlətə inam nə dərəcədədir? Rəy soruşanların böyük əksəriyyəti hesab edir ki, istənilən çətin vəziyyətdə Azərbaycan dövləti vətəndaşının yanında olacaq və istənilən vəziyyətdə çıxış yolu mütləq tapılacaq. Eşad müəllim, təşəkkür edirəm studiyamıza gəldiniz və suallarımızı cavablandırdınız. Biz vətən müharibəsi dövründə zərər çəkən vətəndaşlara dövlət dəstəyindən və Qarabağa qayıdış strategiyasından danışdıq. Studiyamızın qonağı isə millət vəkili Elşad Mirbəşiroğlu idi.